Kemran Əliyev şeydir, adı nədir? Nə işgildi? Buyur. Buyur. Budur da bizim. Buyur, buyurun. Bunlar biz analarına da belə hörmət eləyirlər də ola bilsin. Vətəndaş Aliyə Tamrazova baş prokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə övladı Həsən Sultanzadə iki dəfə onu oğurladaraq ruhi əsəb dispanserinə yerləşdirib. Bununla bağlı şikayət etdikdə isə şəxsinə bir ailə üzvünün digər ailə üzvünü məhkəmə qərarı olmadan ruhi əsəb dispanserinə yerləşdirə biləcəyi cavabı verilib. Aliyə Tamrazova bununla razılaşmır. Övladının etdiyinin cinayət əməli olaraq qiymətləndirilməsini və məsuliyyətə cəlb olunmasını istəyir. Təfərrüatlar video reportajda. İki dəfə vəkilimlə bir yerdə vilayət İvazov, Aydın Əliyev və digərləri. Və hamı da bilir ki, mənə qarşı ağır cinayətlər törədiblər. Adam oğruğu ilə ağır cinayətlər törədiblər. Ya, iyunun 3-də baş prokurorun birinci müavini İlkin Məmməd məni qəbul etdiyi zaman biabıçılıq qaldı ki, bu dövlət məmuru qayıdıb deyir ki, yəni hər ailənin üzvü öz ailə üzvünü dərxanaya yerləşdirə bilər məhkəmənin qərarı olmadan. Də mən də xahiş elədim ondan ki, bəs artıq dərəcədə ayın 26-sı sentyabr 2019-cu ildə qanunsuz qərar ləğv olunmalıdır. İlkin Məmmədov qayıdıb dedi ki, bəs şeydir, güya cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək müddəti keçir. Demişəm, onda siz cinayət işini açın, qərar qəbul edin ki, cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək müddəti keçib və mənə qərar verin. Bir aydan çoxdur ki, İlkin Məmmədov məni qəbul edib, heç bir nə sənəd, nə məktub, nə cavab vermir. Haçana qədər bu biabırçılıq davam edəcək? Haçana qədər? İlkin Məmmədovun qəbulunda nə vaxt olmuşuz? 3 iyun 22-ci ildə. İyunun 3-də. Bir aydan çox vaxt keçib, İlkin Məmmədov mənə nə məktublarıma, nə ərizələrimə cavab vermir. 10 il ərzində Fuad Ələsgərovun qəbulunda olmuşam. 10 il ərzində, hər ayın birində mən qəbulda olmuşam. Zakir Qaralı məni 6 dəfə, Rüstəm Musovov məni 9 dəfə qəbul etsələr də, bugünə kimi mənim sənədlərimə cavab vermiblər. Hətta dəfələrlə məni təqdir ediblər, hədəliyiblər, küçə söhüşləri ilə söhüblər. Cənab Prezident, xahiş edirəm. Baş prokurorun qəbulunda olmuşsunuz? Yeni yox, yox. Kəmran Əliyevin qəbulunda olmamışam. Kəmran Əliyev şeydir, adı nədir? Nə işgildi? Buyur. Buyur. Budur da bizim. Buyur, buyurun. Bunlar biz analarına da belə hörmət eləyirlər də ola bilsin. Cənab Prezident, xahiş edirəm, göstəriş verin, Kəmran Əliyev məni qəbul eləsin, mənim sənədlərimi, sübutlarıma cavab versin. Çünki Fuad Ələsgərov və dövlət məmurları sizə aldadırlar. Sizin göstərişlərdə məhəl qoymurlar, etinasızlıqla yanaşırlar, saymamazlıq edirlər və mən adlarını çəkdim. Xahiş edirəm sizdən, Cənab Prezident, gedin çağırın o dövlət məmurlarını, deyin ki, bu xanım sizin qəbulunuza gəlir. Bu qədər dövlət məmuru bir qadının, ananın, 75-77 yaşında qadının hüquqlarını yemin daxil edə bilmirlər indiyə qədər. Xahiş edirəm, siz öz adınızı, familiyanızı, siz gəlib onu qapmaq olmaz cəmaatın əlindən, ayıb olsun sənin üçün. Öz anama da belə hörmət edirsən, mən lazım deyil, mən qabulda olmuşam. Getdi ki, mən qabulda olmuşam bir ayından qabaq, nə üçün cavab vermir? Heç bir istinaq hərəkətləri aparılmayıb. Ümumiyyətlə, biabırçılıq haldır ki, 10 il ərzində 9 dəfə prokurorun qərarı ləğv olunub. Heç bir istinaq hərəkətləri aparılmayıb. Nə üzləşmələr, nə ifadələr, nə imza nümunələri. Prokurorun qərarlarını kim ləğv eləyir? Demək, Bakı Sabahiran prokurorunun qərarını 5 dəfə Bakı şəhər prokuroru ləğv edib. Bakı şəhər prokurorunun qərarını 4 dəfə şəxsən Rüstəm Musovov 3 dəfə ləğv edib. Bu nəyə əsasən ləğv ediblər? Nəyə əsasən ləğv ediblər? Hə, cinayətkarlar gəzirlər özləri üçün. Ən maraqlısı odur ki, bu adamlar prezidentin Mehriban Əliyevanın kölgəsi altında yatırlar, gizlənirlər və onun da adından istifadə edirlər. Sağlam anasını dəlixanaya saldırana bu dövlətdə vəzifə verirlər.
Belə şey olar. Kimdir? Həmin adam kimdir? Və hansı vəli? Həsən Çingiz oğlu Sultanzadə. Demək bu müstəntiq idi. Gömrük komitəsində. Mən şikayət elədim. Bunu verin şeydir. Nədir? Adi işçi idi. Elədilər müstəntiq. Zakir Qaralov 2 may 2016-cı ildə Aydın Aliyeva məktub göndərib ki, bu adamın tutduğu vəzifəsində qalıb-qalmaması məsələsini qaldırır. Bir biabırçılıq aldı ki, baş prokuror və da cinayətkarı cinayət məsuliyyətini cəlb etməyə qorxur. Yəni ki, bilir ki, onun arxasında kimlər var. İndi məsələ odur ki, Həsən Sultanzadə kimdir? Yəni, həkimlər, məndə sənədlər var. Həkimlərə külli miqdarda deyil, rüşvət vermişəm, pul vermişəm. Polis, 9-cu polis bölməsi gedir, JK-ın işçisinə deyir ki, siz də gedin Aliyyə xanımdan şikayət edin, oğlu sizə pul verəcək. Məndə elə sənədlər var ki... İndi hal-hazırda hansı vəzifədədir? İndi də generalın mavini eləyiblər. Mən başa düşmürəm. İndi də bir dənə 51 yaşında arvad peyda olub. Özünü güvək ki, bunların qovumudur. Həsən Sultanzadənin birinci atasının birinci həyat yoldaşından olan qadındır. 51 yaşında Sevinç Sultanzadə. Qayıdıb deyir ki, pəs mən onu general da eləyəcəm. Başa düşmürəm, cinayətkarı necə general eləyirlər? 10 ildən çoxdur ki, bu cinayətkar adam oğruğu ilə ağır cinayət törədiblər. Məni 2 dəfə küçədən oğurub məhkəmənin qərarı olmadan dəlixanaya yerləşdiriblər. Özdə ən maraqlısı odur ki... Qəbula dəvət edirlər. Gedirsiniz? Nə qəbul? Mənə deyirəm, İlkin Məmmədov məni qəbul eləmişdi bir ay bundan qabaq. Cavab verməyib, heç nə eləmir. Ən də maraqlısı odur ki, Sabayran bir dəqiqədə baş prokurorluğun istintaq idarəsinin rəisi Neymət Əvəzov. Məni 7 dəfə qəbul eləmişdi Zakir Qaralov burada olanda. Mən ona təqdim etdiyim sənədlərə cavab verə bilmədi. İndi bu adam nə yazır? Yazır ki, Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 39.1.2 bir dəqiqə. 39.1, yəni ki, əməllərində cinayət tərkibi yoxdur. Həsən Sultanzadə məni 3-cü dəfə dəlixanaya yerləşdirmək üçün Adiyyət Olmun qurumun rəhbərinə Kemaləddin Edər və məktub yazır ki, xahiş edir, mənə kömək elə, anamı dəlixanaya sal. Buyurun, belə bir abırçılıq ola. Xahiş edirəm, cənab prezident, artıq dərəcədə 12 ildir ki, mən sizə müraciət edirəm. 10 il ərzində Fuad Ələsgərovun qabulunda olmuşam. Xahiş edirəm, artıq dərəcədə mənim məsələmi nəzarətə getirin. Xahiş edirəm, cənab prezident.